Canın sağ, kefin kök, bir de ki arzun, ciblərin pulu ilə dolsun əzizim. Çıxar da bilmərəm yadımdan səni, bayramım mübarək olsun əzizim. Bayramım mübarək olsun əzizim. Nə arzun vardısa həyata keçsin, it ili sənin üçün düşərli olsun. Tanrıdan hər zaman istəyim budur, həyatın özün tək dəyərli olsun. Həyatın özün tək dəyərli olsun.